Dünən akşam Ramiz Mehdiyev Zeynep Xanlarova'ya zəng edib. Dünən akşam Ramiz Mehdiyev Zeynep Xanlarova'ya zəng edib. Bildirib ki, zəng edib, bildirib ki, Azərbaycana sənin üçün Azərbaycanda darıxmışam. Əvvəlki günlərimizi yada salaq. Sən gözəl gecə həyatı yaşa, sənə gözəl gecə həyatı yaşadacağım. Bay bay bay. Zeynep Xanlarova da Ramizə rədd cavabı verib. Deyir da o günlər o vaxta qaldı. Bir gecə sənlə yatırdım, bir gecə Heydərlə yatırdım. Daha artıq o günlər keçmişdə qaldı. Ramiz də bundan qəzəblənib, Zeynep Xanlarova buna atval veribdi. Qəzəblənib, bildirib ki, nə qədər sağam, mənim icazəm olmadan sənin ayağın Azərbaycana, ay Zeynep, sənin ayağın Azərbaycana dəyməyəcək. Bugün də Ramiz Mehdiyev Zeynep Xanlarovanın qudasını, Zeynep Xanlarova Ramizin Amerikadan gəlib 69 yatmadığına görə Ramiz Mehdiyev bugün Zeynep Xanlarovanın qudasını Milli Elmlər Akademiyasından deməli rədd elədilər. Daha da rədd elədi, çıxartdı işdən.